Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin və ali Muhammed. İmam Hüseyn əleyhissalamın başı nizədə olarkən Quran ayəsi oxuyub danışıbmı? Bu tarixi mənbələrdə gəlmişdir. Tez-tez verilən suallardan biri budur. Baş bədəndən ayrılandan sonra nizədə olarkən yaxud da bir yerdə qoyularkən o Quran ayəsi oxuyubmu, danışıbmı və bu necə baş verə bilər? Bu xurafat deyilmi? Cavab. Birinci, tarixi baxımından bu hadisə dəqiqdir. İmam Hüseyn İslam Kərbalada şəhid olandan sonra mübarək başı bədəndən ayrılır və şəhərlərdə gəzdirilir. Kufə şəhərinə, Şama, Yezidin sarayına aparılır. Bu dəqiqdir. Və həmin o tarixi mənbələrdə gəlmişdir ki, İmam Hüseyn İslam mübarək başı bir neçə yerdə Quran ayəsi oxumuşdur, yaxud da danışmışdır. Biz müsəlmanlar, bizi dinləyən müsəlman qardaşlar olduğuna görə, müsəlman bacılarımız olduğuna görə biz müsəlman əqidəsini danışırıq. Ateist, inkarçı mövqedən yanaşmırıq. Onun cavabı başqadır. Biz əsasən bunu sırf Qur'an-ı Kərimə, Peyğəmbər və onun əhl-i beytinin kəlamlarına, Allahın salamı olsun ona və tarixi mənbələrə, o cümlədən də əhl-i sünnə qardaşlarımızın etibarlı mənbələrinə əsasən bunu danışırıq. Kimsə ateist mövqedən yanaşıb bizə suala verə bilər ki, necə yəni, baş bədəndən ayrılan sonra necə danışa bilər? Ölən insan necə danışa bilər? Baş bədəndən ayrılıbsa heç danışa bilməz. Bir daha deyirik, bizim burada danışığımız müsəlman mövqeyindən yanaşmaqdır. Çünki Quran-Kərimdə bəzi şeylər var ki, ateistlər onu qəbul bilməzlər. Amma bu Quran ayəsidir. İndi keçək cavablarımıza. Birinci, Şiə mənbələrində bu kifayət qədər etibarlı mənbələrdə gəlmişdir. Hətta bununla bağlı bəzi şialar kitablar da yazıblar. Mərhum Şeyx Əli Fəlsəfi Lütf adında biri bununla bağlı bir kitab da yazıb və orada Quran-ı Kərimdən İmam Hüseyn İslamın başında oxuduğu ayələri, İmam Hüseyn İslamın başı hansı ayələri oxuyub onları yığıb bir yerə və onun araşdırmasına əsasən 120 yerdə İmam Hüseyn İslamın başı Quran oxumuşdur. Və bunların arasında Şeyx Müfidin nəqlini sizə çatdırırıq. Şeyx Müfid nəql edir öz İrşad kitabında İmam Hüseyn əleyhissalamın başı nizədə ikən Küfənin bir küçəsindən keçiləndə qısa illəm Zeyd ibn Ərqəm Peyğəmbər sahabəsidir. Şahid olur onu və bu zaman deyir ki, mən oturmuşdum bir anda nizənin üstündə olan, başında olan İmam Hüseyn İslamın başı mənim müqabilimdə qərar tutdu. Gördüm ki, Kəhf surəsində olan 9-cu ayəni oxuyur. Əm həsibtə ənnə əshabəl kəhf vər-rəqim kanu min ayatina acaba. Bu ayəni oxuyur. Ayənin də məzmunu bundan ibarətdir tərcüməsi. Yoxsa o böyük mağara yoldaşlarının, yəni əshab-ı kəhfin və o yazılı lövhə sahiblərinin bizim ayə nişanələrimizdən heyrətləndirici, təəccüblü olmasını güman etmisən? Təəccüblüdürmü bu ayələr? Bildiyiniz kimi mağara sahibləri əshab-ı kəhf deyirlər, onlar yatdılar. Neçə ildən sonra Allah onları oyatdı. 300 neçə il çəkdi bu. Bu barədə kitablarda gəlmişdir. Şeyx Müfid Əl-İrşad kitabında, Təbərsi Ə'lamul Vəra və o cümlədən İrbəli Kəşfül-Ümmə kitabında bunu nəql etmişdir. Amma Əhl-i Sünnə qardaşlarımızın kitabında, Əhl-i Sünnə qardaşlarımızın kitablarında 2 ayə ilə bağlı mənbə araşdırmamızda əldə elədik ki, İmam Hüseyn İslamın başı nizədə oxuyanda olarkən onu oxumuşdur. Bir, dediyimiz kimi Kəhf surəsi 9-cu ayə və o cümlədən də Kəhf surəsindən əlavə Bəqərə surəsi 137-ci ayə. İmam Hüseyn İslamın başı nizədə olarkən Əshab-ı Kəhfin ayəsini oxuyur ki, təəccüb edirsiniz Allahın ayələrinin nişanələrinə. O cümlədən də Bəqərə surəsində olan ayədə fəsəyəkfikəhumullah və huvəs-səmiul alim. Buna görə də Allah Taala tezliklə onların şərrini səndən dəf edəcəkdir və odur eşidən və bilən. İmam Hüseyn İslamın mübarək başı nizədə bu 2 ayəni oxuyub. Kəhf surəsi və Bəqərə surəsində olan ayəni. Alimlər bunu nəql edib kitabında. İbn Əsakir Əhl-i Sünnə alimidir və özünün Tarixi Diməşq kitabında bunu nəql eləmişdir və bunu 2 formada nəql etmişdir. Həm dediyimiz kimi Əshab-ı Kəhf ayəsini oxuyur, Kəhf surəsi 9-cu ayə, o cümlədən də Bəqərə surəsi 137-ci ayəni. O cümlədən də İbn Əsakir Tarixi Diməşqdə 2 yerdə bunu nəql etmişdir və ondan əlavə Əbul Məali İbrahim ibn Muhammed Cəvini Zəhəbi adlanan məşhur Əhl-i Sünnə aliminin şeyxi hesab olunur. O da Əhl-i Sünnə alimlərindəndir. Cəvini öz kitabında, o cümlədən də Şəmsüddin İbn Tulun Hənəfi öz kitabında, indi kitabların adını deyəcəyəm və Suyuti, Cəlaləddin Suyuti Əl-Xəsais kitabında nəql etmişdir. Fəraid-ü Simteyn Cəvini, o cümlədən də Qeyd-ü Şərid fi Əxbari Yezid adlanan kitabda Şəmsüddin İbn Tulun, o cümlədən də Suyuti Əl-Xəsais kitabında bu hadisəni nəql ediblər ki, İmam Hüseyn İslamın başı nizədə olarkən Quran ayəsi oxuyub və ayələr də qeyd ediblər. Deməli, bu heç də Əhl-i Beyt alimlərinin kitablarında gələn hadisə deyil, Əhl-i Sünnə qardaşlarımızın etibarlı mənbələrində bu barədə gəlmişdir. Kimsə Əhl-i Sünnə olsa, digər müsəlman qardaşlarına olsa, desə ki, bu necə ola bilər, biz bunu, bizim əvvəla
dediyimiz kimi Əhl-i-Sünnə qardaşlarının kitabında gəlib və maraqlı budur ki, onların bəzi kitablarında İmam Hüseyn əleyhissalamdan əlavə də 2 nəfərin adını mən burada sizə qeyd edirəm ki, onlar da baxmayaraq başı bədəndən ayrılıblar, onlar da sonra danışıblar. Necə? Baxın, Şəmsüddin Zəhəbi, məşhur Zəhəbi Əhl-i-Sünnə alimidir, etibarlı alimlərdən hesab olunur. Özünün tarix kitabında bir şəhidin hadisəsini danışır. Əhməd İbn Nəsir Xuzai adında bir şəhiddir, başına bir iş gəlir, Quranla bağlıdır, sonda onu öldürürlər və onun başı bədəndən ayrılır. Onun başı bədəndən ayrılmağına baxmayaraq üzü qibləyə dönür və Yasin surəsini oxumağa başlayır. Bu Zəhəbinin nəqlidir. O cümlədən Xətib Bəğdadi nəql eləyir İbrahim İbni İsmail İbni Xəlifdən ki, həmin öldürülən şəxs Əhməd İbn Nəsir mənim dayım idi və bu hadisəni o da təsdiq eləyir. Və mən bunu eşidəndə bədənim ürpəşdi və tüklərim biz-biz oldu. O cümlədən də Əhl-i-Sünnə alimi başqa bir nəql eləyirlər. Zeyd İbni Xaricə adında İbn Zeyd Ənsari Əhl-i-Sünnə alimlərindəndir. Zəhəbi onun həyatını danışır. Zəhəbi onun haqqında deyir ki, onun özü də dünyasını dəyişəndən sonra ölmüşdü, amma danışdı. Bu Əhl-i-Sünnə qardaşlarımızın kitablarında gəlmişdir. Deməli, İslam tarixi baxımından müsəlmanların mənbələrinə əsasən İmam Hüseyn İslamın başının nizədə danışmağı heç də Şiə alimlərinin uydurması deyil. Əhl-i-Sünnə qardaşlarımız da İmam Hüseyn İslamın başının nizədə danışmağından, ayə oxumasından danışıblar. Əlavə də İmam Hüseyndən başqa 2 nəfərin adını qeyd etdi ki, onlar da öləndən sonra hətta başı bəndən ayrılan şəhid də danışmışdır Əhl-i-Sünnə Zəhəbinin etirafına əsasən. Başqa bir sual bundan ibarətdir. İmam Hüseyn İslamın nizədə başının Quran oxumasının fəlsəfəsi, hikməti nədir? Nə demək istəyir? Bununla bağlı alimlər müxtəlif rəylər, təfsirlər veriblər. Biri bundan ibarətdir ki, İmam Hüseyn İslam bu ayəni oxuyanda, yəni deyir ki, sanki onlar 300 neçə il keçəndən sonra Allah onları ayıldır. Bildiyiniz kimi Əshab-ı Kəhf, Allah onları öldürür, onlar amma bir müddətdən sonra ayılırlar. Bu müddət Quran-ı Kərimə əsasən 300 neçə il keçir. Yaxşı, bu təəccüblüdürmü? İmam Hüseyn İslam deyir, Quran oxuması, başsız bədənin, baş bədəndə olmasa da Quran oxuması heç də təəccüblü gəlməsin sizə. O ayəni oxumaqla İmam Hüseyn İslam bildirir ki, onlar hələ yuxuya getmişdilər. Onlar başları bədəndən ayrılmamışdı. Ondan daha təəccüblü budur ki, baş bədəndən ayrılıb, amma Quran oxuyur. Yaxşı, yenə sual çıxa bilər. Bununla nə demək istəyir? Baş Quran oxuyur, İmam Hüseyn İslam haqq olduğudur. Necə ola bilər bir insan Allahın qüdrəti olmadan, Allahın icazəsi olmadan başı Quran oxusun? Danışsın ümumiyyətlə. Ölən insan, başı bədəndən ayrılan insan necə danışa bilər? Hələ Quran ayəsi oxuya bilər. Bu deməli onu göstərir ki, İmam Hüseyn İslam haqq idi və insanları bəzilərini ayırtmaq istəyirdi, amma çox təəssüf olsun ki, bəziləri ayrılmadı. Başqa bir izah buna veriblər ki, necə ki, Əshab-ı Kəhf, mağara sahibləri zalıma qarşı çıxdılar. Deqiyanus adında bir padşah özünü Allah elan eləmişdi və Allahlıq iddiasındaydı. Onlar onu qəbul eləmədilər, zülmdən qaçdılar. İmam Hüseyn də zamanəsinin zalimi olan Yezidə qarşı çıxmışdı və bu mübarizə aparırdı. Əlbəttə, alimlərin buyurduğu kimi İmam Hüseyn İslamın mübarizəsi onların mübarizəsindən daha da üstün idi və bu yolda canını belə verdi. Başqa bir izah bundan ibarətdir ki, kimlərsə İmam Hüseyn İslamın qiyamını, Yezidə olan etirazını sual altına aparmaq istəyirlər. Xeyr, kəsilən başın, Yezidə etiraz eləyən bu başın nizədə Quran oxuması onun haqq olduğuna dəlildir. Onun qiyamına, elədiyi etirazına dəlildir. Bu, ona görə izahın, hikmətin belə izah ediblər. Başqa bir alimlər belə buyurublar. İmam Hüseyn İslam sanki bundan belə demək istəyir ki, bizim başımızı bədəndən ayırsanız da, bizim bədənimizi öldürsəniz də, başımızı nizəyə taxsanız da biz hələ diriyik və yolumuz davam eləyir, həyatımız əbədidir, məktəbimiz yaşayacaq. Necə ki, bu günləri ona subutdur. Başı kəsilən İmam Hüseyn yaşayır, başı bədəndə olan Yeziddən isə xəbər yoxdur. Son, bəziləri hətta buna belə izah veriblər. İmam Hüseyn İslamın Quran-ı Kərimin Kəhf surəsində olan Əshab-ı Kəhflə bağlı ayəsini oxuması ola bilsin buna bir işarədir ki, necə ki, Əshab-ı Kəhf yaddan çıxdı, 300 il keçmişdi üstündən, 300 neçə il keçmişdi üstündən Allah Taala onları ayıltdı, onları tanıtdırdı. Onların gördüyü iş yaddan çıxmadı. Allah onlara qiymət verdi. İmam Hüseyn İslamın da işi ola bilər müvəqqəti, Yezidin qurduğu işlərlə üstü örtülə. Amma yaddan çıxmayacaq. Necə ki, bugün görürük. Necə Allah Teala Əshab-ı Kəhfi yaşatdı, onları tanıtdırdı, onların hadisəsi hər yerə yayıldı və orada ziyarətgah tikdilər. Quran-ı Kərim əsasən onlar üçün böyük bir ziyarətgah tikdilər. Onları tanıdılar. Bugün də tarixdə onlar haqqında danışılır. Quran onları haqqında danışır. İmam Hüseyn İslamın da hadisəsi belədir.
Ola bilər bəzi şeylər bilinməsin, müvəqqəti üstünə pərdə örtülsün, amma bir müddətdən sonra o pərdələr qalxacaq. Hətta verilən suallar vardı. İmam Hüseyn niyə getdi, niyə qalxdı, niyə uşağını apardı, niyə körpəsini apardı, niyə ailəsini apardı? O sualların da cavabı insanlara məlum olacaq. İmam Hüseynin şəxsiyyəti, kimliyi hamısı da bilinəcək. Necə ki, Əshab-ı Kəhf də 300 neçə ildən sonra tanındı. İmam Hüseyn də belə tanınacaq və tanınır da bugün dünyada göz qabağındadır. Söhbətimizi yekunlaşdıraq nə ilə? Ağılla bu iş düz gəlirmi? Bir daha deyirik. Bizim burada danışdığımız ağıldan məqsəd müsəlmanların inancına uyğun olan ağıldır. Nəinki ateist mövqedən yanaşmaq. Baxın, Qur'an-ı Kərimdə müxtəlif möcüzələr var. İmam Hüseyn İslamın başının nizədə Qur'an oxumasını inkar edənlər bu suallara cavab versinlər. 1. Əsa taxtadandır. Musa Peyğəmbər onu atır, əjdaha olur. Çevirir əjdaha, canlı bir əjdaha, digər ilanları hamısını udur. Qur'an ayəsidir. İsa Peyğəmbər tibb yolu ilə yox, əlini ölən insana çəkməklə, əlini vurmaqla, bir şey oxumaqla ölən insan dirilir. Musa Peyğəmbərin dövründə o bir hadisə baş verir. Bəqərə surəsi onunla adlanır. İnək surəsi. Qısa, sonda bir inək kəsməklə qətlin, cinayətin üstü açılmalıdır. Allah belə əmr edir. Öldürülən insana bir inəyi öldürülür. Ölü heyvanın əti ölmüş insana vurulur. Qur'an deyir, o dirilir. Tarixlərə əsasən öz qatilini tanıtdırır, danışır. Məgər bu Qur'an ayəsi deyilmi? Dağ hara, bədən hara? Qur'an-ı Kərimə əsasən Salih Peyğəmbərin qövmü ondan möcüzə istəyəndə dağdan dəvə çıxmasını istədilər. Quran deyir, dağ aralandı. Dağ nədir? Daş, kəsək, torpaq. Dağ aralanır, içərisindən dəvə çıxır. Hələ əlavə uşağını da istəyirlər. Bir körpə dəvə balası da oradan Allahın əmri ilə möcüzə olaraq çıxır. Bu Quran ayələridir. Bunların birbirindən fərqi varmı? Daşdan çıxan dəvə ətdən deyilmi? O baş da ətdən deyildimi? Ona görə bu suallarımıza gərək düşünsünlər, cavab versinlər. Dağdan dəvə çıxdı, Peyğəmbər əli ilə ayı böldü. Məgər bu Peyğəmbərin möcüzəsi deyilmi? Bugün müsəlmanlar həcdə Allahın evini ziyarət edəndə qara daşa çatırlar. Bütün müsəlmanlar hamısı qara daşı ziyarət edirlər və onlar əhd peyman bağlayırlar. Və hədislərə əsasən qiyamətdə də o qara daş həccə gələnlər üçün şəhadat verəcək. Həcdə olanlar qara daşla danışırlar. İkinci xəlifə Ömər qara daşı qucaqlayırdı, ondan danışırdı. Daşla danışırdısa, bəs siz buna möcüzə baxmırsınız? Qiyamətdə o qara daş dilə gəlib şəhadat verməyəcək. Bu günlər İmam Hüseyn İslam başı bu dünyada şəhadat verir, bu dünyada danışır. İmam Hüseyn İslam kimi bir paç, canını, körpü Əli Əsxərini, cavan Əli Əkbərini, bütün hər şeyini, varını, yoxunu, hər şeyini Allah yoluna verib. Bu nədir ki? Çox asan bir iş. Allah onun başına o gücü versin. Allahın qüdrət nişanəsi deyilmi? Allah Teala məgər bizə nitq verən o deyilmi? Bizi də danışdıran o deyilmi? Əgər danışmaq ancaq dildən, dişdən ibarətdirsə, niyə bəzən insanların dili də var? Dişi də var, danışa bilmirlər. Dili lal olur. Uşaqlar dünyaya gəlir, müalicəyə aparırlar, pullar tökürlər. Milyonlarla insan danışsın, danışa bilmir. O nitqə gətirən Allahdır. Və Qur'an-ı Kərimdə də Allah Teala bizə buyurur ki, qiyamət günü baş yox, Yasin surəsində, Casiyə surəsində, baş yox, əl danışacaq, ayaq danışacaq, bədən üzvlərimiz danışacaq. Məgər bunlar Quran ayəsi deyilmi? Və Əhl-i Sünnə qardaşlarımızın kitabı da bunu nəql edir. Quranla da bu nəql olunan hədislər uyğunluğu var. Heç bir ziddiyyəti yoxdur. Bəs niyə narahatsınız? Yoxsa bu kitablarda İmam Hüseynin başının danışmağı ilə haqq olduğu bilinir. Yecidin batil olduğu bilinir. Və bu kimsə narahat eləyə bilər. Başın necə danışmağı onun haqq olduğuna nişanədir, möcüzədir. İmam Hüseyn elə bir kişidir ki, öləndən sonra da başı Quran oxuyur, haqqı deyir, Allahın ayələrini deyir. Sonuncu, sual verirlər, yaxşı baş nizədə danışdısa, bəs o ayələri eşidənlər niyə hidayət olmadılar? Bir anda sənin yanında bir baş danışa, bədənsiz baş, amma sən bunu görəsən hidayət olmayasan. Çox sadə. 1. Bəzi alimlər buyurublar ki, bu ümumi deyildi. Zeyd ibn Ərqəm və digər sahabələr üçün baş verib bu hadisə. Allahın məsləhəti ilə bütün insanlar o danışmağı eşitməyiblər. Ola bilər, bunu xüsusi insanlar eşidiblər. Normal, hər adamın yanında İmam Hüseyn danışmır, ümum danışmır. Küfə bazarında danışmadı, amma Zeyd ibn Ərqəm sahabə idi, onun yanına danışdı. 2. Lap İmam Hüseyn İslamın başı hər yerdə danışıbsa, insanlar görüb niyə hidayət olmadı? Məgər Quran-ı Kərimi oxumursunuz? Peyğəmbər onlar üçün hansı möcüzələr eləmədi? Peyğəmbərin möcüzəsini görənlər, yaxından möcüzəni hiss eləyənlər, gözünün qabağında Peyğəmbər ayı bölürsə, nəinki Peyğəmbərə iman gətirmir, nəinki Peyğəmbərə sehir, cadügər adım verir, Peyğəmbərlə müharibə aparıb onu öldürmək istəyir. Məgər həmin o insanlar möcüzə görmürdülər?
Məgər kitablarımızda Peyğəmbərin dəfələrlə möcüzələri nəql olunmayıb, etibarlı kitablardan ki, bu günlərdə o möcüzəni heç kəs eləyə bilməz. Elm nə qədər inkişaf etsə, heç kəs o möcüzəni bacarmaz. Xəstələrin şəfa tapmasından tutmuş, ta təbii hadisələrə qədər. Peyğəmbər bunları kafirlərin gözünün qabağında eləmirdi. Bəs Əbu Süfyanlar, Əbu Cəhillər niyə iman gətirmirdilər? Bu günlərdə belədir. Kərbalada da belə idi. Çox insanlar bilirdi İmam Hüseyn haqdır, eşidirdi, görürdü, amma iman gətirmirdi. Necə ki, bizim əqidəmiz budur. Görmək və bilmək başqa şeydir, qəbul etmək başqa bir şeydir. Ola bilər bir insan bir şeyi görsün və bilsin, amma qəbul etməsin. Niyə? Nəfs, təkəbbür, başqa şeylər var ki, biz də həyatımızda görürük ki, dəfələrlə bir şeyi görmüşük, qəbul etmişik, amma əməl etmirik. Fələstinlə bağlı məsələ bugün görülür. Bu başsız uşaqları görmürsünüz. Minlərlə öldürülən insanları görürük, dünya da görür, insan haqlarından danışanlar da görür, ağlayanlar da var, amma kömək eləməyənlər var. Bu, onu göstərir ki, həmişə bilmək, görmək, o demək deyil ki, insan hərəkətə keçsin. Görə bilər, susula bilər, qəbul etməyə də bilər. O insanın özünə qayıdır. Onunla da Allaha cavab verəcək. Allah bizi İmam Hüseyn İslamı tanıyanlardan, ona həqiqi iman gətirənlərdən qərar versin.